Salam YouTube kanalımın izleyiciləri. Bugün sizə kupçalı, 4 otaqlı, tam təmirli həyət evini təqdim edirəm. Ev 2,2 sot torpağın içində dikilib. Yaşayış sahəsi 140 kvadratdır. Həyətinə 4 maşın rahatlıqla yerləşir. Arxasına keçmək üçün sol tərəfdən yer saxlanılıb. İki yerdən podvalına keçmək olur. Evin heç bir pəncərəsi divara baxmır. Evdə su işi qaz daimidir, kombi sistemi var. Suyu bir dənə göstərim. Motorsuz gəlir, bir dənə baxın suyun gəlişinə. Yəni hələ ki motor yoxdur, belə gəlir. Naporla. Ev marşrut yoluna yaxındır. Həyətində balaca əkin yeri saxlanılıb. Podvalı göstərim sizə. Podvalında elə bil başı dik gəzmək olur. Görürsünüz pləkanı. Evin ətrafı hamısı yaşayış yerləridir. Bura evin geniş koridorudur. Bura evin mətbəxidir. Bura evin birinci yataq otağıdır. Bura evin ikinci yataq otağıdır. Ev 140 kvadratdır. Bütün yataq otaqları, ümumiyyətlə bütün nə görürsə kuxunaya kimi hamısı genişdir. Böyüdür. Bu da üçüncü yataq otağıdır. Evdə 3 yataq otağı, 1 zal var. Zalı da göstərim. Bu da evin zalı. Ev haqqında bir də məlumat verim. Ev maştaqı səbəsindədir.
2,2 sot torpağın içində tikilib, 140 kvadratdır, 4 otaqdır. Evin betonlu kəməri var, sənədi kupçadır, marşrut yoluna yaxındır. Qiyməti 70.000 manatdır, real alıcı olsa qiymətdə indirim olunacaq. Burada evin hamam tuvaletidir. Bütün aksesuarlar qoyulub. Belə. Videonu beğenin, kanalımıza abone olmayı unutmayın.